Azərbaycanın xalq artisti, tanınmış kino rejissor və ssenarist Eldar Quliyevin vəfatı ilə bağlı tanınmış ictimai xadimlər xatirələrini Real TV ilə bölüşdülər. Biz onunla uzun illər bir yerdə işləmişik. Bir neçə onun filmlərinə mən musiqi bəstələmişəm və birinci filmdə 69-cu ya 70-ci ildə Abşeron ritmlərinin baş rolda da çəkilmişəm. Bu bizim ilk belə ünsiyyətimiz və bir yerdə işimiz oldu. Sonra bir neçə filmlər gəldi. Ən çətin müsahibə, sonra ürək-ürək, bir neçə filmlər və onların təbii ən böyüyü, ən samballısı iki seriyalı Babək filmi. Və orada bu filmdə musiqi çox böyük rol oynayırdı və biz çox tamasda olurduq. Bilirsiniz, hərdən bütün günü, bütün gecəni müxtəlif ideyalar, müxtəlif fikirlər, bəzi fikirlər üst-üstə düşmürdü, hərdən bir-birimizdən də küsürdük. Amma ona baxmayaraq, deməli, nəticədə demək olar ki, gözəl bir əsər meydana gəldi. Təsəllisi odur ki, onun gözəl filmləri qalacaq, tez-tez televiziyada indi də göstərirlər və bizim kino tarixçiləri onun haqqında mütləq yazacaqlar, məncə film də çəkiləcək, kitablar da yazılacaq. Biz dəfələrlə bir yerdə səfərdə olmuşuq, hansısa bir tədbirdə olmuşuq, erməni təbliğada qarşı bir yer vuruşurduq və ən əsas odur ki, o böyük bir rejissor idi. Onun bir Cənub şəhərdə filmi, bilirsiniz, məncə bir inqilab idi. Və ona görə, əlbəttə, onun sonraki filmlər Polad'la bir yerdə işləyirdi. Yəni, bu nəsil, 60-cı illərin nəsili də hayf ki, gedir. Və açıq sizə deyim, bu dövr Azərbaycanın mədəniyyət üçün ən parlaq bir dövr idi. Biz bir şəxsiyyət kimi onun getməsi bizim hamımız üçün böyük bir zərbədir. Xatırladaq ki, Azərbaycanın xalq artisti, tanınmış kino rejissor və ssenarist Eldar Quliyev uzun sürən xəstəlikdən sonra 80 yaşında vəfat edib.